أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم مصطفى محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين قال الله الحكيم اعوذ بالله من الشيطان الرجيم قال ومن يقنط من رحمه ربه الا الضالون الجملة الله تعالى صفاتlerinden benim əzlərim biri de rahmet sifətidir ki biz Quranda mütəəddid ayələrdə Allah-ı Mütəali o sifətlə oxuyuq. Rəhmət sifəti, əzizlər, bir sifətdir ki, tamamı ənbiya və oliyyə-i ilahi Allah-ı Mütəali o sifətlə çağırıblar. Misal deyəm, Həzrəti Əyyub vəxti ki, az nəzəri mali fəqir oldu, Allahın imtihanı fəqr vəsiləsi ilə Hazreti Eyyub'un halına şamil oldu, istedi diye ki, Pərvərdigara, məni bu giriftardan nəzat ver, dedi ki, Ənni məssəniyə zor, Pərvərdigara, çətinlik zindəcidə mənə üz gətiribdi, giriftari mənə zindəcidə üz gətiribdi və əntə ərhamur rahmin, sən ərhamur rahminsən. Allah-u Teala mənim əzizlərim, özü Quranda neçə yerdə təkid edibdi ki, ay mənim bəndələrim, heç vaxt mənim rəhmətimdən məyus olmayın. Əgər məyus olsuz, qumrasuz. Qala və mən yəqnətu min rəhməti rəbbih illə zalun. Allah-u Teala burada deyir ki, mənim rəhmətimdən heç kəs naümid olmaz, məgər qumrah insanlar. Müminler, Allah'ın rahmeti qüstərdədir, vəsidir, məhduddur. Allah-u Teala özü Quranda Ərəf surəsində ayi şərifi 156-da buyurdu ki, Əzabi osibu bihi mən əşa. Allah-u Teala deyir ki, mənim əzabim qüstərdədir, xiyalız rahat olsun və rəhməti və səət kollə şey. Amma Allah deyir ki, mənim rəhmətim qüstərdədir. Allah-u Teala mənim sərvərlərim qiyamətin günündə o qədr insanları bağışlayacaq ki, rivayətdə varımızdır ki, hətta yətməə iblisu fi rəhməti, hətta əzizlər, şeytanın da Allahın rəhmətində təməssül olacaq, deyəcək ki, mənə də görəsən Allah bağışlayacaq ya nə? Mövzuyu ki, əzizlər, intiqam elədim, dəqayqi xidmət üzrə olan ibarətdir bu mövzudan ki, əzizlər, nə iş görək ki, Allahın rəhməti bizim halımıza şamil olsun. Sərvərlərim inayət eləsinlər. Mövzuyu bəhsimiz budur ki, nə iş görək Allahın rəhməti bizim halımıza şamil olsun. Allahın rəhmətini əzizlər ələ gətirməyə çoxlu amillər var, çoxlu yollar var. Mən inşallah 2-3 dənəsi məhzərizə təqdim edəyim. Bə bərəkəti salavat var Muhammed və alə Muhammed. Əvvəlin amili ki, əzizlər, bəis olar ki, Allahın rəhməti insanın halına şamil ola. Budur ki, müminlər, İnsan, acıyaqlar, Allahın məxluqatına rəhm eləyə. İnsan Allahın məxluqatına rəhm eləyə, ta Allahın rəhməti onun halına şamil ola. Peyğəmbəri Xuda buyurubdur ki, Erhamu mən fil ərz, rəhm eləyin hər o şeylər ki, yer üzündədir. Ha? Yərhəmkum mən fil səma, ta olar ki, göydədilər sizə. Rəhm eləsinlər. Sərvərlərim inayət eləsinlər. Ağa Rəsləşdəmin bu sözündən bunu başa düşüyor ki, Həzəb buri hər o şey ki, yer üzündədir ona rəhm eləyin. Də
Deməyib, fəqət ilə insanlara rəhm eləyir. Misal deyəm, uşağa rəhm eləyir, yetimə rəhm eləyir, xanıma rəhm eləyir. Yox. Həzəb burayın, hər o şey ki, yer üzündədir, ona rəhm eləyir. Yəni, nə mənə? Yəni, əlavə bər, insanlar, misal deyəm, heyvanata da rəhm eləyək. Ciyahlara, ağaclara da rəhm eləyək. Ta Allahın rəhməti bizim halımıza şamil olsun. Mənim sərvərlərim, insan barəhm olsa yaxçıdır. Allah-u Teala Musa peyğəmbərə xitab elədi. Ya Musa, biləyirsən səni niyə peyğəmbər intixab elədik? Həzrət Musa ərz elədi ki, pərvərdigara yox. Allah-u Teala dedi ki, ya Musa, çün sən barəhm insansan, O da səni peyğəmbər intixab elədik. Musa, yadında da filan gün qoyunların arasından, sürünün arasından qoyunların biri ayrıldı, qaçdı. O qaçdı, sən də qaçdın. O qaçdı, sən də qaçdın. Gəldin, yetişdin o heyvana. O heyvanı sən vırmadın, nəvaziş elədin. Dedin ki, ay Allahın heyvanı, özü də yordun, məni də yordun. Ya Musa, çün sən o heyvanı vırmadın, o heyvana orada sən rəhm elədin. Ya Musa, həman moqeyi təsmim tutduq ki, peyğəmbərliği sənə orada verək. Bizlər olsaq, əvvəl o heyvana yetişsən, bir dəskəşə müfəssəl bir şəllaq vuracaq, hələ nə mənə də deyəcək, onlar qalsın yerində. Diqqət edirsən, insan əzizlər barəhm olsa yaxşıdır. Nisbət belə heyvanat, ciyahlar. Misal deyəm, tətilatın birində görəyirsən, ağa, xanavadəni cəm eləyib, buyurdan, misal deyəm, gedək cəngəl Efəndoğluğa. İndi yarım kilo ət aparı, ya hər nə mənə aparı. Ərdəbili çıxanda, misal deyəm, 20-30 mənli o kömürdən zətdən alım, gedək elə ki, yetişək ora, ya Allah. O əti bu milə vırıncat ağacların hamısını baltayla vuray tükəyir. Nədir, nədir, indi kim iləyəcək, yeməyəcək. Diqqət edirsə, day bunda Allahın rəhməti insanın halına şamil olmaz. Səy eləyək, əzizlər, hər o şey ki, yer üzündədir, ona rəhm eləyək, ta onlar ki, göydədilər bizə rəhm eləsinlər. İkimci amil ki, əzizlər, bahis olar ki, Allahın rəhməti insanın halına şamil olan mənim sərvərlərim, o da budur ki, müminlərin arasında olan kinə və küdurəti həll eləyək. Dəva o ixtilafları ki, müminlərin arasında vardır, onları biz həll və fəsl eləyək. Allah-u Teala Quranda mübarək Hücərat surəsində ki, məşhurdur surəyi əxlaqa, 10-cu ayı şərifədə buyuruyor ki, Əuzu billahi minəşşeytanirracim, İnnəməl müminunə ixvə. Həmanə müminlər bir-birlərinlə qardaşdırlar. Fəəsləhu bəynə xəvəykum. İslah eləyin qardaşlarınızın arasın. Və təqullah. Qorxun Allahdən. Ləalləkum torhamun. Ta şayət məşmul rəhməti pərvərdigari aləmiyan olasınız. Pəs mənim əzlərim, istəyirsən Allahın rəhməti hal və şamil ola, müminlərin arasını islah elə. Misal deyəm, ay heyyətə gələn əzizim, biləyirsən da qərdəş-qərdəşlə danışmay, onları barışdır. Qərdəşlə bacı danışmay, onları barışdır. Əmoğlu-əmoğlu ilə danışmay, onları barışdır. Ta Allahın rəhməti sənin halva şamil ola. Biz səlavat hədiyə elə. Yallah, başvalı, sərvərimsən. Pəs mənim sərvərlərim, ikimci amil ki, bahis olar ki, Allahın rəhməti insanın halına şamil ola, budur ki, əzizlər, insan Allahın biləxərə, bəli, müminlərin arasında olan çiynə kudurəti həll eləyək. Gedin Quranda, Sureyn Bakini sadə əvvəlimci ayəni oxuyun. Allah-u Teala orada deyir ki, mərdum qiyamətə iki şey sizdən sual olunacaq. Əlləzi təsəlunə bihi vəl-ərham. Əvvəli tohiddir, ikincisi ərhamdir. Möminlər inayət eləsinlər, Allah-u Teala öz adının kənarında ərhamı qoyubdir. Bundan mühümdər bir şey olmaz ha. Biz Quranda bir mortifəqə görmüşük ki, Allah-u Teala tohidin kənarında onu qərar veribdir. O da ibarət yazıqlar, valideyn, dədənənə. Amma ikimizi moridir ki, Allah-u Teala onu öz kənarına qərar veribdir ki, o da ibarəti məsəli ərhamdən. Axı, biləyirsiniz, möminlər, bu kinə kudurətin o qəd ərzişi yoxdur.
Axı dünya o qəd tulanı dör, dünya o qəd ərzişli dör ki, bəzi insanlar bir-birinə görürsə neçə ildən küsülü qalırlar. Diqqət eləyirsən, hətmən bir-birimizə nisbət əffimiz olsun. Fərhəngi əyimiyə baxın, İmam Rizaya tohin elədilər, amma Həzrət onları əff elədi. Əff o qozəşt mənim sərvərlərim, mənim böylərim. Bahis olar ki, Allahın rəhməti insanın halına şamil ola. Üçüncü amil ki, əzlər bahis olar ki, Allahın rəhməti insanın halına şamil ola, o da mənim sərvərlərim. Budur ki, insan özgələrə ehsan eləyə. Bir miqdar insan əlin açıq qoya. Allah-u Teala Quranda Ə'raf surəsində ayi şərfi 56-da deyir ki, Ənnə rəhmətəllah qəribu minəl muhsinin. Allahın rəhməti yoxundur o insana ki, biləxərə əhli ehsandır. İndi mənim əzlərim, istəyirsən Allah baran rəhmətin sənin halıva şamil eləyə, bir yolu da budur ki, bir miqdar əli açıq qoyasan, əhli ehsan olasan. İştivalimizdən bir mərtəbə burada məhzərzə təqdim olunubdur. Allah mənim sərvərlərim, ehsanı hamıya sifariş eləyibdir. Çi olar ki, əz nəzəri mali səti aşağıdadırlar. Çi olar ki, əz nəzəri səti mali yuxadadırlar. Ayə-i Quranda da, Əuzu billahi minə şeytanir rəcim, Və mən qudirə aləyhi rizquh, fəl-yunfiq min ma atahullah. Qudirə mənim sərvərlərim, burada ruzinin tənc olmağın görsədi, ruzinin az olmağındır. Allah-u Teala deyir ki, mənim bəndəlim, əgər az varın, az ehsan ilə, çox varın, çox ehsan ilə. Pəs indi istəyirsə, mənim sərvərlərim, Allahın rəhməti halıva şamil ola, mühümmitərin yolu da budur ki, bir miqdar əhli ehsan olasan. Amma mənim sərvərlərim, dördüncü amil ki, bahis olar ki, Allahın rəhməti insanın halına şamil ola, o da budur ki, əzizlər, insan çoxlu Quran təlavət eləyə. Amma əzizlər, mütəəssifanə bizlər Qurandan bir unvanı dekor istifadə eləyox. Mən bəq bunu Nuşarda deydim, sərvərləyə minayət eləsinlər. Allahın kəlaminin divarı, yəni belə alçaqdır, biz onu oxumayaq. Mən əzlərinə xaş eləyəm, əlzi öpəyəm, hər gün ruzana bərnaməmizdə olsun qəraati Quran. Vəl o bir ayə dostu, iki ayə, beş dəqiqə çox deməyəm, on dəqiqə deməyəm ki, deyəsən, vəxtimiz alınıq. Məcər mənim sərvərlərim, Quran bizim ölülərimiz üçün gəlibdir. Fəqət elə məcalisi xətmidə dolandırıyor. Hər halı iki ay yox, ey Allah, qatladı, qoydu qırağa. Özlə deyə, onu qoy vayna, qoy vayna, oxunubdur. Harda oxunubdur, ay, boş odulandım. Diqqət eləyirsən. Qurandan ərz elədim, biz bir unvanı dekor istifadə edirik. Quran mənim əzlərim, bir kitab idi ki, tamamı bərnamə-hayı dünyəvi və uxrəvi bəşər onda gəlibdir. O şəxs ki, əzizlər, amili bir Qurandı qətən saadətmənd olar. İstəyirsən, axır cümləm olsun mənim sərvərlərim, istəyirsən, evvə bərəkət nazil ola, hətmən Quran qəraat olunsun. Allah inşallah hamımızı məşğul